2021-ci ildə orta aylıq əmək haqqı 727 manat proqnozlaşdırılır. Bu haqda İqtisadiyyat Naziri Mikayıl Cabbarov Milli Məclisdə 2021-ci ilin dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı deyib. Növbəti il üçün inflasiya səviyyəsi nəzərə alınmaqla yaşayış minimumu 196 manat, o cümlədən əmək qabiliyyətli əhali üçün 207 manat, pensiyaçılar üçün 162 manat, uşaqlar üçün isə 175 manat müəyyən edilməsi ilə bağlı qanun layihəsi hökumətə təqdim edilmişdir. Nazir həmçinin bildirdi ki, növbəti ilin dövlət büdcəsindən işğaldan azad edilmiş ərazilərin bərpası, yenidən qurulması üçün 2,2 milyard manat ayrılacaq. Vətən müharibəsində böyük qələbənin əhəmiyyəti həm ərazilərin bərpasının milli iqtisadiyyatda artım templarına, məşğulluğa, ixracın ərzaq təhlükəsizliyin və xidmət turizm sektoruna gələcək inkişafına böyük təsirləri, həm də regionda strateji nəqliyyat kommunikasiya dəhlizlərinin açılması ilə yeni iqtisadi imkanların yaranması ilə bağlıdır. Həmçinin 2021-ci ildən başlayaraq iri dövlət müəssisələri tərəfindən dövlətə ödənilən dividendlərin büdcə gəlirlərində yer tutması böyük perspektivini görürük və bu büdcə gəlir mənbələrinin genişlənməsi istiqamətində atılmış vacib bir addımdır. Mikayıl Cabbarovun sözlərinə görə beynəlxalq layihələr məhz Qarabağda həyata keçiriləcək.